Salam. Bu gün bir mövzu haqqında, fleksiya haqqında qısaca məlumat vermək istəyirəm. Düzdür, məktəb proqramında fleksiya yoxdur. İltisaqi dillər, flektiv dillər bunlar yoxdur. Mövzu olaraq keçilməyir, amma mən həmişə bu haqqda istər şagird qruplarında, istər müəllim qruplarında məlumat verirəm. Çünki proqramda olmasa da bir e, filoloq üçün və yaxud da 3-cü qrupa hazırlaşan bir şagird üçün əhəmiyyətli bir mövzudur. Həm dili duymaq baxımından, həm fonetikada bəzi sözlərin yazılışı baxımından, həm leksikologiyada e, sözlərin mənasını anlamaq baxımından, ədəbiyyatda da köməmizə çatır e, mənanı anlamaq baxımından. Nədir bu fleksiya? Əvvəlcə onu deyim ki, fleksiyanın özündə 2 növər var: daxili və xarici fleksiya. Bizə əsasən daxili fleksiya, daha konkret desək, ərəb dilindəki eee fleksiya maraqlıdır burada. Niyə? Çünki bizim dilimizə ərəb dilindən e, çoxlu sözlər keçmişdir və bu fleksiyadan istifadə eləyərək biz bəzi sözlərin yazılışını və mənasını müəyyən edə bilərik. Əvvəlcə baxaq fleksiya nədir? Fleksi odur ki, bir sözdə 3 tənə əsas samit olur və həmin samitlər müxtəlif sözlərin yaranmasında iştirak edir. Araya saitlərin artırılması vasitəsilə və təbii ki, yaranan sözlər arasında bir məna əlaqəsi də olmalıdır. Məsələn, kitab sözü, samitləri böyük hərflə yazıram. Kitab sözünün əsasını K T B. Yəni K T B samitləri təşkil edir və e inin a orada o əsas hissəyə daxil deyil. Bu samitlərdən istifadə eləyərək biz başqa bir söz yarada bilərikmi? Bəli. Məsələn, katib. Kitabla katibin samitləri eynidir və məna əlaqəsi də var. Kitab ə, yazılan bir şeydir, katib isə onu yazandır. Yəni indiki kimi kitabları əvvəllər ə, ünsərə üsulu ilə çap edə bilmədilər də hər bir kitab bir-bir yazılıb. Onu yazan adama deyirlər katib. Katib sözü indi də yazan mənasında işlənir. Və yaxud da məktəb sözünə baxaq. Məktəb. Burda mə o əsas samitlərə daxil deyil. O haqqında indi geniş danışmayacağıq. Yəni də əsas samitlərimiz burada var və məktəblə yazının əlaqəsi varmı? Var. Məktəb yazının öyrənildiyi, öyrədildiyi yerdir və ya xodə məktub sözünə baxaq. Yenədər yazı ilə əlaqəsi olduğunu görürük. İndi elə bu söz üzərindən bunun səbəbinə də baxaq, sonra o bir sözlərdə də nümunələrimizi davam etdirək. Niyə belə olur? Bu saitlər niyə belə yerini dəyişir, növünü dəyişir? Çünki ərəb dili samih dillər qrupuna aiddir. Ərəb dilində ərəb əlifbasında yazılarkən samitlər əsasdır. Saitlər E bizdə necə ki onun üstünə nöqtələr qoyuruq ü olur. Orada da saitlər hərəkələrlə göstərilir. Hə, samitlərin üzərinə xarələr çəkilməklə göstərilir. Çox vaxtları göstərmirlər də. Məsələn, eləyi bu katib kitab sözünə baxaq. Tutaq ki, bu sözü yazarkən sağdan sola yazılmalıdır da. Birinci hərfimiz k hərfidir, ikincisi tdır, üçüncüsi bdır. Deməli Kitab sözü belə yazılır. K T B. Eee, saitlər hardadır? Bəs saitlər belə yazılır. Aşağıda i yazılır, yuxarıda da a yazılır. Bu oldu kitab. Katib el yanda. Yenə də baxın bu skret hissə qalır yerində. Katib bu formada olur. Məktəb olanda, məsəl əvvəlinə bir də m mə artırılır. Məktəb olur. Məktub olanda məktub olur bu formada. Yəni bu canlı samitlər birləşib ağa. baxın bir daha üstündən gedirəm. Bu hissə dəyişməz qalır. Yəni səbəb də budur. Bəzən heç o hərəkətləri yazmırlar. Sadəcə samitləri yazı-yaza gedirlər. Eee, dia bilərsiz ki, bəs hardan bilirlər ki, o A olmalıdı, Ə olmalıdı, İ olmalıdı? Dili bilməklə. Məsələn, tutaq ki, mənim adım Vüqar'dır, amma kimsə Vugar yazsa, nə hamı bilir ki, burada Vüqar yazılmalı idi. Yəni heç kim demir ki, görəsən bu nə sözdür ki, belə yazıblar burada. Orda da K t-ı görən kimi Mesela ben Arap alfabesini bilirim ama dilini bilmiyorum. Ben fikirleşerek fikirleşerek anlayacağım ki görürsem bu ne olmalı. Ama Arap dilini bilen adam bilir ki orada ne yazılmalıymış. Yani mənadan onu bilir. Ama bazı meseleler var ki mesela Kur'an-ı Kerim'de fikir verilmişse hərəkələr yazılır. Yani Kur'an kitabında Kur'an kitabında hərəkələr yazılır. Çünkü orada Bir məsələnin bir hərfin yanlış anlaşılması, bir cəyətin olub-olmaması çox böyük mübahisələrə gətirə bilər. Ona görə də orada tam hər şey yazılır. Yeri gəlmişkən fikirlə verdisəm, dırnaq içində yazmadım Quran sözünü. Çünki e, bu OBD kitablar kimi, yəni müəllifli kitablar sıyasında deyil, səmavi kitablar sıyasındadır. Belə olanda onu dırnaq içində yazmaq ediləcəkdi. Dərslərdə də geniş təalüşmüşük bu haqqda. Testlərdə də yəqin qarşınıza çıxıb. Yəni səbəbinə yeri gəlməşdən burada toxundum. İndi fleksiyayla bağlı nümunələrimizi davam etdirək. Məşhur bir nümunə var: h, q, m. Hakim. Hakim harda olur? Futbolda da olur, məhkəmədə də olur. Məhkəmədə. Hakim məhkəmədə nə verir? Höküm. Samitlərə baxın və məna ilə əlaqəsinə baxın. Bəs hökmü verdiyi şəxs kimdir? Məhkum. Yəni bu ə u qabağdakı bunlar da təsadüfi şeylər deyil ha. Yəni biz sadəcə bu qədərini deyirik. Bu qədərini bilmək bəs eləyir. Məsələn, zülm sözü var, zülm. Höküm analogiyası ilə gedək də. Zülmü hökmü edən, verən kim idi? Hakim. Zülmü də edən zalımdır. Zalim, zalım. Bəs zülmə məruz qalan kimdir? Baxın, hökmə məruz qalan necə ki məhkumdur, zülmə məruz qalan da məzlumdur. Yəni <coughs> bu samitlərdən istifadə eləyərək bəz sözlərin mənasını müəyyən eləmir olar. Deyə bilərsiniz ki, məzlum sözünün mənasını onsuz da hamı bilir də. Bəli, Çox adam bilir, amma müasir dövrdə bəzən şagidlərlə işləyərkən tez-tez rastlaşırırıq ki, yəni söz ehtiyatının kasıb olmasındandır mı, yənə dəndir? Bəzən elə sadə şeylər soruşurlar ki, məzlum nədir, məsələn. Deyirsən ki, bu zülm sözü ilə eyni köklüdür. Zalım sözü zülmü edəndir, məzlum zülmə məruz qalandır. Belə izah verəndə sonra da yadımdan çıxmır. Və yaxud da mərhum sözü var. Mərhum Birdə məhrum sözü var. Çox adam qarışdırır da bunları. Mərhum rəhmət sözü ilə eyni köklüdür. Məhrum isə haram sözü ilə eyni köklüdür. Yəni rəhmətə gedən mərhumdur, nəsa bizə haram buyurulubsa, biz ondan məhrum olmalıyıqsa, o məhrumdur. Və ya hoxda başqa bir nümunə deyək. Qiyamət günü mənasında məhşər yoxsa məş hər hansı doğrudur. Çox adam bunları eee qarışdırır ki, görəsən hansı idi? Lap əzbərləsəniz belə imtahanda yenə də yaddan çıxarar ki, görəsən Üqayr müəllim hansını demişdi, doğrudur. Və yaxud kitabda hansı yazılmışdı. Amma məntiqini biləndən sonra, mənasını biləndən sonra bunu müəyyən etməyə çox rahatdım. Məhşər sözü həşir sözü ilə eyni köklüdür. Həşir qışqırbağır, qışqırıq, qarşılıq deməkdir. Məhşər günüdə ən böyük həşir məkanıdırlar. Yəni bütün ölənlər dirilir, haray qışqırır, qopur. Yəni o sözdən həşir sözünün 100% birlikdə de. şəhər deyilir ki, bu həşirdir. Həşirdə necədirsə samitlərin ardıcılığı, deməli məhşərdə də elədir. Və yaxud da digər oxşar bir söz yazaq. məşhur sözü var. Bəzən məhfur kimi yazmağa çalışırlar bunu. Bu məşhurdur, məşhur Hansı sözlə eyni köklüdür? Şəhər sözü ilə eyni köklüdür. Deyə bilərsiniz ki, şəhərin nə əlaqəsi? Şəhərin əlaqəsi odur ki, məşhur şəhərdə tanınan mənasında işlənib. Məsələn, bu gün şəhərlə kənd arasında elə də böyük bir fərq yoxdur. Amma əvvəllər kənd kənd təsərrüfatında məşhur olan adam demək olar ki, olmayıb. Heç vaxt Ülhök falan kəs məşhur əkinçidir. Əsas 3 dənə sahə olub da bu məşhurluq səbəbində Elim sənətkarlığ və ticarət. Hamısı da şəhərdə toplaşıb buların. Şəhərdə tanınan adlar məşhur olub. Lap ondan yadda saxlamasaz belə şöhret sözüyünə yadda saxlaya bilərsiz. Şöhrettə necədirsə samitlərin ardıcılığı, deməli, məşhurda da elədir. Digər oxşar bir nümunəyə baxaq. Məsələn, Mikail Müşrik eee şairimizin adında Mikail sözündə problem yoxdur. Müşfik sözünün Çox adam səhv yazır. Müşfik. Bu final olmalıdır. Niyə? Çünki şafaq sözündəndir. Işıqlı deməkdir. Müşfik sözünü yaddan çıxara bilərsiz, amma şafaq sözünü yaddan çıxara bilməzsiniz. Ya yəni, heç kim demir ki, bəlkə şevqdə. Bu saat şafaqdır. Şafaqda hansı samitlərdirsə, müşfikdə də həmin samitlərdir. Və yaxud da. Töhfə sözü var. Töhfə sözündə bəzən bunu v ilə yazırlar töhfə. E, bu ithaf sözündəndir. İthaf. İthaf sözündə hansı samitlərdirsə, töhfə sözündə də həmin samitlərdir. Burada bir dəla hərşiyə çıxım. Deyə bilərsiniz ki, e, nə bilim, bizim sinifdə bir qız var, adı Töhvədir. Mənim dayım oğlunun adı Müşfiqdir. Müşfik Əgər yəni, kimsə adını elə qoyubsa, bundan bizim işimiz yoxdur. Yəni adı elə gedibsə, təbii ki biz onun altından qırmızılıb deyə bilmərik. Sənin şəxsiyyət vəsiqəsində necə gedirsə, elə yazılmalıdır təbii ki. İndi belə 2 versiyalı adlar var da bizdə. Abbas da var. Abas da var. Hüseyn də var. var Hüseyn də, də var. Sonra Sultan var. Sultan var. Namik var. Namik var. Oktay var, Oktay var. Nihat, Nihat çoxdur da, belə nümunələr. İndi şəxsiyyət vəsiqəsindəki adı necədirsə, onunla işimiz yoxdur, bir daha deyirəm. Amma doğru olanı bu töhfə sözü lap ümumi isim kimi bunu burada yazaq ki, heç nə ilə qarışmasın. Və yaxud Məkayim Şəfiqin adı F ilə olmalıdır. Də, yəni bunları e, yadda saxlamaq lazımdır. Refleksiyam gördüyünüz kimi Bu cür e, təsirləri var, effektləri var. Bundan başqa e, laf mənasını bildiyimiz sözlər. Elə bir anlar ki, qorxu anımızda, gərgin anımızda soruşurlar. Məsələn, mühasib sözü var. Deyə bilərsiniz ki, mühasib hansı idi? Hesablar idi, yoxsa həmsöhbət. Samitdən arıcılığına baxın. Mühasib, hesab. Müsahib isə musahib söhbət sözündəndir. Həm söhbət deməkdir. Bir də buna oxşar bir dənə söz var: mübahisə. B hısı bəh sözündəndir. Yəni iki nəfər bir-birinə bəhs edirsə, bu olur mübahisə. Sonra bir məsələyə diqqət çəktirəm. Bəzi sözlər var ki, məsələn rəqqas sözü var. Rəqqas Burda siz 4 dənə samit görürsüz. Deyirsiz ki, rqqs qı, hansı sözlə eyni köklüdür ki? Bu əlifbəsində 2 dənə eyni samit yan-yana gəlsə bizim hərfində də əlifbəsində onlar ikisi də yazılmır. Həmin samit yazılır, üstündə belə bir işarə qoyulur. Təşdid də deyirlər, şəddə də deyirlər, nə şiddət sözündə də. Yəni o samiti 2 dəfə deyirsən. Yəni rəqqasdsa 2 dənə eyni samit gəlsə bu rə, qəs sözündəndir deməli. Onunla eyni köklüdür. Yəqin ki, bildiz söhbət hansı sözdən gedir və yaxud da rəssam sözdə elədir. Rəssam rəsm sözü ilə eyni köklüdür. Sonra dərəkə sözü var. Dərəkə idrak sözü ilə eyni köklüdür. Dərk sözü ilə eyni köklüdür. Müdrik sözü ilə eyni köklüdür. Eyni köklüdür deyirəmsə, bunlar bizim dilin eyni köklü sözlərinə aid deyil ha. Yəni e, flektiv cəhətdən onlar bir-birinə eyni köklü sözlərdir. Sonra. Yeri gəlmişkən bir də yanlışa da toxunaq. Çox vaxt deyirlər ki, Azərbaycan dilində e, flektiv sözlər, flektiv, flektivliyə uyğun sözlər. Məsələn deyir ki, e, torpaq torpağım. Bu tür kök değişmeni, bunlar sadece irtisagiliğin pozulmasıdır, flektivliğe nümuna değil. Yani eğer her karda kökte bir balacı de balaca değişiklik gördük, onu flektive ait eləmək olmaz. Bu sadece irtisagi olan bir xüsusiyyətdir ki kök dəyişilməməlidir. Ama 6 tane vaziyet da, bizde istisna hallardır, kökün değişmesine ait. O hiç, onu demeyin ki, ha deməli bizim dilde flektiv dildir. Xeyr, irtisagi dildir, onlar irtisagiliğin pozulmasına ait. nümunələrdə. Fleksiya ilə bağlı nümunələr çoxdur. İndi çox ə, hamısını sayıb saymağa ehtiyac görmürəm. Əsas odur ki, mənasını bildiniz, necə müəyyən edilir bildiniz, necə tətbiq edilir bildiniz. Və ə, bunu hətta müəllimlər sinifdə dərs keçərkən şagirdlərə də ilk dərslərdən biraz can sıxıcı görünə bilər, amma ə, bir neçə dəfə bununla məşğul alındıqdan sonra Həqiqətən çox maraqlı gəlir. Şagirdlər özünə də eee gedib özlərdə başqa-başqa nümunələr tapırlar. E, və yaxud da bu ərəb mənşəli söz görən kimi deyirlər ki, sanki o üçtən samit belə böyük hərflərlə yanıb sönür də, yəni belə deyək, yaxşı mənada deyirəm, adamın gözünə girir ki, a, bu üçtən samit filan sözdə də var idi. Mənim özümün də təcrübəmdə olub, orta məktəbdə işlədiyim vaxtlarda məsələn bunu deyirdim, o birisi dərsdə bir də gördüm. Şagird sevinə-sevinə gəlirdi ki, məlim, rütbə, mərtəbə. Yəni əlaqə də var. Əlaqə də var. Eə, samitlər də eynidir. Yəni qalxırsan da rütbədə də qalxırsan, mərtəbədə də qalxırsan, yəni özləri üçün də həm maraqlıdır, həm zehin baxımından faydalıdır. Eə, qısaca bu qədər kifayət eləyər. Yəni də sizin də eə, ağlınıza bu fleksiyayla bağlı maraqlı nümunələr gələrsə, məşhur nümunələr yox Məsələn, şair, şuəra, alim, elm, cahil, məçhul. Bunlar heç, bunlar çox məşhurdur. Və mənaları da çox izah edilir də. Məsələn, alim, elm sözündən de, cahil, cəhil sözündən, cəhəl bizdə yoxdur. Məsələn, bir şey elm, bizə məlum olan şey məlumdur. Bizim bildiyimiz, bizə məlum. Bilmədiyimiz isə məçhuldur. Belə nümunələr çoxdur, amma Belə az az işlədə, xüsusən də klassik ədəbiyyatda işlərilən lap orta məktəb proqramına aid sözlər də var. Eee, e, xüsusən də bu Leyli və Məcnun və İskəndərimi əsərlərin əlavə edilmiş versiyalarında lap çoxdur belə sözlər. Onların hansını tapsaz, maraqlı nümunələri, bir neçə də eyni köklü sözü yanaşı yazıb göndərə bilərsiniz.